Bu inciler çok değil. İsmail! İsmail'i görmem sen. Bele git. Arif. Ha? Üreğini sındırmışsan, indi de aktarırsan. Kimin üreği? İndi ki evlenirdin. Bari subayını alaydı ki uşağın qədrini biləydi. Uşağlısını almışam ki evimizde şenli yok. Bura bak. Her şeyi zarafata salma. Oğluma yazığın gelsin. Axı uşaq. Bura bak, bura bak. Senin hayatını dünyalar kadar istiyorum. Bilirim ki İsmail Aziz'in iki gözündür. Ancak ona ana lazımdır. Dilara pis kadın değil. İsmail'e yakışı ana olacak. Ana olacak. Yakışı. Görerek. Akşamınız xeyir olsun, əziz lider televiziya tamaşaçılarımız. Qızıl Səslər verişi yenə də efirdədir. Mən Tarizən Hacı Zamiq veriş boyu yenə də bələdçilik edəcəyəm. Həmişə olduğu kimi biz verişimizi kinofilmdən bir fraqment sizə təqdim edirik. Bu isə rejissor Həbil İslamovun çəkdiyi Ögey ana filmi kinosudur ki, hamınız bunu yaxşı xatırlayırsınız. Və kadrlarda isə siz çox görkəmli sənətkarlarımız Həqiqət Rzaevanı ve Fatih Fethullahevi biz size təqdim etdik. Məqsədimiz isə əlbəttə gənclərimizin belə sənətkarları tanımasıdır. Keçən həftə Şərqdə ilk opera yazan qadın, bəstəkar Şəfiqə xanım Axundovanın doğum gününə təsadüf olundu. Və biz də fürsətdən istifadə edib, mən öz adımdan və yaradıcı qrupumuz adından Şəfiqə xanıma can sağlığı, yeni-yeni yaradıcı uğurları arzu edirik. Və daha sonra isə bu yaxınlarda Mədəniyyət və Turizm Nazirliyinin təşəbbüsü ilə çox görkəmli sənətkarımız, xalq artisti Əbülfət Əliyevin 80 illiyi Azərbaycan Dövlət Filarmoniyasında yüksək səviyyədə qeyd olundu. Əlbəttə ki, mən bu münasibətlə nazirimiz Əbülfət Qarayevi və bütün Mədəniyyət Nazirliyinin işlərini təbrik edirəm ki, sağ olsunlar ki, belə sənətkarlar haqqında gözəl gecələr keçirdilər. Və eyni zamanda itkimiz də, itkisiz də keçinmədik. Xalq şairi Nəbi Xəzri dünyasını dəyişdi. Bu çox böyük, ağır bir itki idi. Çünki Nəbi Xəzri yazıları ilə və bir zamanlar dostluq cəmiyyətinin sədri olarkən biz uzun illər mən onunla, yəni kollektivimizlə bir yerdə xarici səfərlərdə olmuşuq və onun səmimiyyəti, dostluğu, yoldaşlığı, bizə qarşı olan münasibəti biz sənətkarlar heç vaxtı unutmuruq. Və onu da mən bildirmək istəyirəm ki, əziz tamaşaçılar, ilk xeyir duamızı da Qızıl Səslər verişində elə verilənlərdən biri də xeyir duanın Nəbi müəllim olmuşdu. Ruhu şad olsun dedik. Və bu günləri gözəl bir mövzuya toxunmuşuq. Bir sayılıb seçilən xanəndəmiz haqqında sizin üçün söhbət atacaq. Və mən istərdim ki, birazdan biləsiniz ki, bizim studiyamızda qonağımız var, onu mən sizə birazdan təqdim edəcəyəm. Ancaq ənənəni pozmayaraq, əlbəttə ki, verişimizin Viktorinası var. Gəlin Viktorinaya baxaq və sonra isə mən sizə sualı bildirəcəyəm. Buyurun. Tamaşaçılar, mənim ifamda bir melodiya siz tamaşa elədiniz. Bizim üçün çox maraqlıdır ki, bu melodiyanın adı nədir? Və eyni zamanda bəstəkarı kimdir? İndi siz monitorda görəcəksiniz, Şəfiqə Axundova
Elza İbrahimova və Mehriban Əhmədova. 9107 SMS nömrəsində mesaj göndərin və Səbihu studiyasından bu günləri çox gözəl bir disk bizə təqdim olunub. Bu Əskərov, Rubava Muradova, Səxavət Məmmədov və əlbəttə ki, Yağub Məmmədov. Bu diski əldə etmək istəyirsinizsə, əlbəttə, tələsin 9107 SMS nömrəsində mesaj göndərin və bildirin ki, bu mahnının adı nədir və bəstəkarı kimdir. Mən əlbəttə indi keçid almaq istəyirəm bizim mövzumuza. Bayaq mən sizə bildirdim ki, əziz tamaşaçılar, bu günləri biz çox sayılıb seçilən bir xanəndəmiz haqqında söhbət açacaq və bu günləri studiyada bizim qonağımız da var. Baxaq görək ki, bu xanəndə kimdir? Yəqin ki, yaşlı orta nəsil nümayəndələri bu xanəndəni tanıyarlar. Gəlin birlikdə bu görüntülərə baxaq, sonra isə söhbətimizə qayıdarıq. Əziz tamaşaçılar, yəqin ki, yaşlı orta nəsil bu xanəndəni çox yaxşı xatırlayırlar. Respublikanın əməkdar artisti Sahib Şükürov. Bu günləri bizim qonağımız studiyada onun davamçısı sayılıb seçilən sənətkarlarımızdan oğlu Respublikanın əməkdar artisti, mənim dostum, qardaşım Razi Şükürovdur qonağımız. Xoş gəlib mənim qardaşım. Biz çox şadıq ki, bugünkü verişimizdə məhz Sahib Şükürovdan söhbət açmaq istəyirik. Və oğlu Razi Şükürov da onun davamçısıdır və mən fürsətdən istifadə edib bu yaxınlarda prezidentimizin fərmanı ilə bir qrup incəsənət nümayəndələri fəxri adlara layiq görüldü. O cümlədən mən Razi Şükürovun adını da orada oxuyanda sevindim. Siz buna layiqsiniz, çoxdan layiq idiniz və mən bir daha sizi təbrik edirəm və soruşmaq istəyirəm ki, necəsiniz və bizim Qızıl Səslər verişi necə təsir edir? Bu vaxtı nə deyə bilərsiniz? Əvvəla, çox təşəkkür edirəm məni verilişinizə dəvət elədiyinizə görə. Lider studiyasına, onun rəhbərliyinə, bütün işçilərinə. Hazır, biz sizdən 70-ci illərdən yaxınıq. Bəli. Bir yerdə məclislərdə olmuşuq, konsertlərdə olmuşuq. Siz mənim ən sevib-sevilən bir sənətkarsınız. Nəyə görə? Bu, tar çalmaq, sənətkar olmaq olar, ancaq sənəti işlətmək çox çətindir. Sənəti sənət kimi satmaq, təqdim eləmək, sənətin öz mədəniyyəti var. O, bizim bir neçə sənətkarlara qismət olub, onun biri də sizsiz. Təşəkkür edirəm. Mən bu 30-40 ildə müşahidəmdən bilirəm bunu mən. Mən arzu edirəm, sizin bu sənətdə zəhmətiniz böyütdür. Mən bilirəm ki, siz kimlərlə işləmişsiniz. Dünyanın yarısını gəzmişsiniz. Kimlərlə işləməmişsiniz? Kimlərlə işləməmişsiniz? Mən arzu edirəm, hazır sənə, hazır qismət olub, əməkdar artist qismət olub. O gün olsun ki, səni təbrik eləyək, xalq artistlə deyirəm. Təşəkkür edirəm, qardaşım. Çox sağ olun. Mən o günləri efirə baxırdım, ləzzət eləyən bizim sənət adamlarına da və xalqın içindəyəm mən. Görürəm, çox zövq alırlar bu verilişdən, mənə qızıl səslər verilişdən, mənə inanın. Mən burada sizdən oturmuşam, ona görə yoxdur. Siz mənə dəvət eləmişsiniz, çox sağ olun. Ancaq mən bu işin içindəyəm, inanın ki, bu dəqiqə hamısı izləyir, gözləyir sizi. Hamısı gözləyir, özü də bir məsələ var. Axır vaxtlar verilişlərdə elə adamları tapırlar ki, o adamı tapmaq asaddır. Tanınmış adamı taparam, elə mən də taparam. Elə adamları, elə sənətkarları tapıb çıxardırsınız ki, adamların bəzilərin ürəyindən tikan çıxardırsınız. Deyirlər, bəh, bəh, sağ olay Zamiq, sağ olay Hacı. Nə gözəl oldu sən tapdın. Mən çox üzr istəyirəm, bizim telefon zəngimiz var, onu gözlətdirməyək. Alo, biz sizi eşidirik. Özünüzü təqdim edin, sonra biz söhbətimizi davam edirik. Buyurun. Hörmətli Zamiq müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kimdir bizimlə danışan? Hörmətli Zamiq müəllim, axşamınız xeyir olsun. Kimdir bizimlə danışan? Rahat eləyən Xeyrəddin Qocadır, yazıcı. Bəh, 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 nə gözəl. Mən indi Razini gördüm ekranda, çox sevindim. Gənclik illərimiz yadıma düşdü, indi də gəncəyik. Yəni, ikimiz də cavanıq indi də. Vaxtı ilə, deməli, biz ağdaşlanıq hər ikimiz. Vaxtı ilə, deməli, bir yerdə biz onunla konsertlərə gedərdik.
ayrı ayrı kentlerde konser verirdi. İşte. Ben de o vakti tiyatrosuna girmeyi istedim. Ben de iştirak edirdim bu konser pürgadasından bir yerde. Onda ben yadıma gelir ki Razı Şurov ne vakit, ne zaman sahneye çıkırdı, ne zaman okuyurdu. Onun melahetli sesi, güzel ifası, sahne medeniyeti insanların hoşuna gelirdi. İnsanlar onu sevirdiler, alkışlayırdılar. Ben de onda kalırdım. Böyle laf böyle cavan idim. Çileştirdim ki bu cavan olan ne kadar da böyle hürmeti var ki ona hemşe böyle el çalırlar, onu böyle güzel karşılıyorlar. Sonralar anladım ki o güzel bir sanatçının oğlu olmakla beraber hem de özü de bir güzel sanatçıydı. Yani böyle bir ifa sahibi, kabiliyet sahibiydi. Sahip Şurov'un sesini ise biz bilirsiniz o zamanlar radyoda pazar günleri bir muğam saatler verirdiler. Orada kulağı sardık. Sonralar ben bahçe gelende, okumağa gelenden sonra ben onu Flamonya bağında tesis görürdüm. Teşekkür ederim size. Güzel bir insanıydı, sakin bir adam idi ve o öyle bir muğam için yaranmıştı. Sahip Şurov'un sesi, nefesi baştan ayağa muğam idi. Onun insanlığı, o güzel bir şahsiyeti de var idi onun. Belki de hemin irsiyetti ki Sahip Şurov'a çocuk. Minnettarım. Ben şimdi bu akşam memnuniyetten Sahip Şurov'u Razı Şurov'u dinlemeyi istiyorum. Ve zahmet verin size de minnettarım ki sizi her gardını zerger biler. Sağ olun. Sağ olun, sağ olun. Çok sağ olun Xeyrettin Bəyim. Çok sağ olun Xeyrettin. Minnettarım. Ben bayağıları hiç tamaşaçılara deyim size ki hiç telefonlarımızı da hatırlatmadım. Ancak sağ olsun Xeyrettin Bəyim ki ne yaxşı ki vaxt tapdı, imkan tapdı bize canlı yayıma koşuldu. 077-045 nömrəli telefonlarla əziz tamaşaçılar bizimle canlı yayıma koşulabilirsiniz. Ve ben isterdim ki elə Sahib müəllim hakkında bir balaca ekskurs edeyim. 1922-ci ilde Şuşa şehrinde anadan olub. Sonra ise Ağdam elə Şuşanın demək olar ki elə yaxınlığında olan bir ve ilk dəfə olarak Sahib Şükürov imtihanı 5-ci sinifdə olarkən Xan Şuşinski Ağdama gastrol səfərinə gəlir qardaşı Allahyar Cavanşirovla və belə qismət olur ki 2 saylı orta məktəbin 5-ci sinif şagirdi balaca sahib dəvət edirlər bu konsertdə və Allahyar müəllimin müşahidi ilə Sahib Şükürov Sahib Şükürov orada ilk imtihan imtihanı verir. Çox üzr istəyirəm və sonra isə bir müddətdən sonra bunlar İrana köçməli oldular və 10 il əziz tamaşaçılar və 10 il İranda qalırlar. Təbriz radiosunda, filarmoniyasında, Tehran radiosunda çalışırlar və qayıdırlar, gəlirlər. Bayağı Xeyrettin müəllim çox gözəl dedi ki, Ağdaşa. Ağdaşa. Ağdaşa gəlirlər. İndi yəqin ki, Razı müəllim özü danışacaq və belə olur ki, orada da Ağdamskının təkidi ilə onun sənətini görən böyük sənətkar ona məsləhət görür ki, Bakıya ged, dövlət filarmoniyasını çalış. Və sonrasını yəqin ki, indi biz öz evladından da indi yəqin ki, soruşacaq və mənə çox maraqlıdır ki, onun çox gözəl xatirəli şəkilləri var. İndi yəqin ki, biz rejissorumuzdan da xahiş edirik. Siz ekranda Sahib müəllimi görürsünüz. Burada isə Vahid, Əliyağa Vahid, Zülfad Gözəlov. İldırım Həsənov, Razinin atası Sahib Şükürov, Sara xanım, xan əmi, siz burada şəkildə görürsünüz, yəqin ki, münsiflər heyətində. Burada da ortada Qurban Primovdur, sonra Bəhram Mənsurovu, Sərvər İbrahimovu görürük, Mürşid Məmmədovu görürük, sonra Əliağa Quliyevi biz görürük şəkildə. Burada da çox görkəmli sənətkarlardan Seyid Şuşinski, pedagog xanəndə və İldırım Həsənov. Görürsünüz, ortada xanəmi, Sahib Şükürov və sənət dostları ilə birlikdə, yəqin ki, bu cıdır düzünə təsadüf edir, Şuşaya təsadüf edir. Bu gördüyünüz orada da var, 67-ci Seyid Şuşinski ətrafında sənət dostları ilə birlikdə və burada da bizim İran müğənnisidir və bir də Mərziyə xanım və bir də ki, çox sevilən sənətkarımız, bəstəkarımız Tofiq Quliyev ilə bir yerdə. Əlbəttə, şəkillər çox idi və biz bunların hamısını göstərəmədik. Təqribən də olsa sənət dostlarından bunları biz təqdim etdik və 1959-cu ildə Respublikanın Əməkdar Artist adına layiq görülür. Və mən istəyərdim indi bu özümü tutum onun evladı Razıya və deyim ki, bəlkə sən danışasın bu haqda, bizim tamaşaçılar üçün də maraqlı olar. Buyur. Atamın Bakıya gəlmək... Bəli, bütün demək olar ki, bu haqda bildiklərindən bizə... Bəyax, siz elə hamısını dediniz Zamiq müəllim. Yox, hamısını da olur. İnanın, ürəyimdən keçənlər hamısını demişsiniz.
Mən bayaqları yarımsıq qaldım, sözü buyurun, yarımsıq qaldım. Buyurun, buyurun. O dedim ki, siz o ki, yaddan çıxmış sənətkarları tapırsınız. Mən bu verilişə baxanda, verilişəsin, verilişə baxanda, o gün doğrudan öz ürəyimə keçdi. Dedim, nə əcəb, Zamiq müəllim mənim atamı yada salmır. İnanın mənə, Allah'a and olsun. İki gün sonra siz mənə zəng elədiniz. Və ki, bəs sizin atanız haqqında mən istəyirəm bir verilişdə, Qızıl Səslər verilişində söhbət edək, sizi də dəvət edirəm. Mən çox şad oldum və ikinci bir tərəfdən şad oldum ki, bəyək mənə qeyd elədiniz ki, ad almışam. Bəli. Bəli, mən öz təşəkkürümü bildirirəm dövlətimizin başçısı, hörmətli prezidentimiz İlham Əliyev cənablarına. Ona dünyanın ən böyük neməti olan uzun ömür möhkəm can sağlığı. Çox sağ olun. Bizə bildirdilər ki, özür istəyirəm, telefon zəngimiz var, istəmirəm onları biraz buyurun. Saxlayaq. Buyurun, biz sizi eşidirik. Kimdir bizimlə danışan? Özür təqdim edin. Salam, Peçin. Salam. Nazim Faytonçu, Nazim qardaşımız. Nazim, buyur qardaşım, nə gözəl. Mən çox sevindim Razim əlim sizi efirdə görməyimə və Hacı Zamiq müəllimə çox dərin minnətdarlığımı bildirirəm ki, bax, bugünkü gündə sizi bax, belə canlı-canlı yana ekrandan görə bilirik və siz müəllimsiz, ustadsınız və biz də hər zaman sizin kimi sənətkarlara ehtiyacımız var, olub və sizdən bəhrələnim, sizdən öyrənirik. Allah sizə can sağlığı versin. Sağ ol. Təşəkkür. Öpürəm sizi, təşəkkür edirəm. Sağ ol, Nazim bəy, çox sağ ol. Gəlin bir reklama baxaq, sonra söhbətimizə qayıdaq. Buyurun. Bayaq qardaşımın sözü yarımçı qaldı, buyur. Hazır, mənim dediyim odur ki, bir də mənə çox maraqlı oldu ki, Zamiq müəllim, çox yadda qalan oldu bugünkü gün. Mən ad alandan sonra birinci dəfədir mən efirdə verilişdə oluram, sizin qonağınız oluram. Xeyirli olsun. Sağ ol. Və deyirdilər ki, mən yox, məndən böyük sənətkarlar, yaşca böyük sənətkarlar da deyərdilər ki, sahib şura bütün muğamları gözəl oxuyurdu. Ancaq məxsusi dirkeşlə kürdünü çox qeyri-adi oxuyardı. Hı. İndi belə bir lent yazısı var. Biz deyirik, indi sizlərə təqdim edək. Bizim hörmətli sənətkarımız Sərvər İbrahimovun müşahidi ilə tarizənimiz və bu lenti bizim dostlarımız Çingiz Abbasovdan Salmanın yaxşı ki, o lenti aldıqları o lentdən öbürün biz istifadə edirik. Gəlin ona bir yerdə tamaşa edək, sonra söhbətimizə qayıdarıq. Çiğnəmdə dilim Xana canım da sənindir. Çat qur yerinə, işte bu canım da sənindir. Xoş görmənəyən vayi məranətlə yaşayarsan, möhlət daşı ömrüm güzər anım da sənindir. Abaya ki, yaşlı vaxtında sənətkarını oxumaq çox çətindir. Neçə yaşı var idi? Bunu oxuyanda 72 yaşı vardı atamın.
25 ildir eline qabal almamışdı. İnanın, səhər-səhər evdə Səlvər müəllim tarsalda tam oxudu. Allah ruhunu şad eləsin. Əlbəttə ki, mən bayaqlarda qeyd elədim ki, əziz tamaşaçılar, gənclərimiz belə sənətkarları mütləq tanımalıdırlar. Sahib Şükürov bir vaxtı səhnəyə gəldi və nədənsə elə erkən yaşlarından da səhnəni tərk elədi. Və sonra qərarı gəldi ki, mən ancaq gənclər yetişdirəcəyəm. Onun ən layiqli tələbələrindən biri elə mənim yanımda oturub, onun evladıdır. Yəni, nəinki Razi Şükürov, onun tələbələrinin bəlkə də sayı yoxdur. Bilirsiniz, bir kərə Habil Əliyevə dedilər ki, Habil müəllim, siz dərs demirsiniz və sizin yetirmələriniz yoxdur. Dedi, valla, sağa da baxıram, sola da baxıram, görürüm, hansı mənim kimi çağır. Deməli, sənətkar oxumalıdır ki, biz gənclər də onlardan bəhrələnsinlər. Buyurun, söz sizindir. Mənim... Mən bilirəm ki, üzr istəyirəm, əmrlərimizin biri də tarçalan olub, biri də kəmant çalan. Buyurun. Bilirsiniz, Zamiq müəllim, mənim məktəbim evin içində olubdur. Təbii. Əvvəla, o loru dildə deysək, biz Bakının o Vexnagor küçəsində yaşayırdıq. O dalanda, o dalanda kimlər yaşayırdı? Böyük sənətkarımız Zülfat Gözalov. Bəli. Böyük tarzən Məmmədağa Muradov. Bəli. Zülfə əminin bir vaxtı tarçalan oldu, paşa kişi. Bəli, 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 bəli. İldırım Həsənov, gözəl xanəndə. Mən gözümü açıb ancaq musiqin içində böyümüşəm. Mənim məktəbə ehtiyacım olmayıbdır. Mən nə bəhrələnmişəm, bax bu insanlardan bəhrələnmişəm. Mən elə gəlir ki, musiqi, muğam elə sizin qanınızdadır, genivizdədir. Və bayaqları mən dedim ki, məxsusi xanəndə Sahib Şükürov dilkeşlə kürtünü çox yaxşı oxuyurdu. Ancaq xanəndə görək əslində bütün muğamlar yaxşı olsun. İndi biz sizə bir fragment təqdim edəcək, bir muğam parçası. Həm bu muğama, səgaha baxaq, görək ki, hansı bir-birindən yaxşı oxuyur. Gəlin, baxaq. Ah, ilahi, bir aman, bir mədəlim də bir qərar oldum. Çəkib ey dərdin gecə gündüz yolunda tarmar oldum. Ah, nədir bilməz. Nədir bilməz. Nə rəhmətməz, məni yollara yandırdı. Olub eşqində hər nəzə kebablar da yanar oldum. Ağım yetdi, quşum yetdi, babam gülüm yetdi. Yetti, mənə divanəli gəldi, dalandım hər yana getdim. Bu dərdə olmadı çarə, mənə rəhm etmədi heç kəs. Hacı bəy, mən naçar oldum ayda. Ay, məhəbbətim zəncirinə bağlanandan hər gecəm bayım. Sala zülfüyün əlqasına, qəlbimdəki əlqanı. Ay, bəs indi necə bir bağlıyım mən o dildarın əhdinə. Bəs indi necə bir bağlıyım mən o dildarın əhdinə. Ömür gödək, tənəyli isə yoxdur bizə yesan. Ay, bəs indi necə bel bağlayım mən o dildar məhdinə. Ömür gödək, tənəyli isə yoxdur bizə yesan. Onun bəla kəmanını kəmanının yayı bekar qalıbdır. Ürəyimin sağ yeri yox, yaralıya peykanı. Özü məni özü məni rüsva edib, özü mənə deyir ki, ey xəqali, sus küt deyib, şikayətin zamanı. Yay, dadı, bir dadı.
Mənə elə gəlir ki, əziz tamaşaçılar, ata da yaxşı oxudu, heç bala da pis oxumadı. Sözün açığı, mən bu Səgəhə qulaq asanda, bu montajda gördüm ki, mənim dostum yanımda əyləşib, gözləri doldu. Elə mən də təsirləndim. Çünki həqiqətən hər bir xanəndənin bir şakəri var və Razi Şükürov da mənə elə gəlir ki, Zabul Səgəhəni pis oxumur. Mən bunu cəsarətlə deyərəm. Çünki onun oxuduğu o muğam düzdür. Neçə il bundan qabaq rəhmətlik Həbib Bayramovun rəhbəri etdiyi xalçalıq alətləri müşahidəti ilə, yəni bu gün də qorunub saxlanılır və həqiqətən də onun hər zaman qulaq asırıqsa doymuruq. Bu haqda nə deyə bilərsiniz? Necə oldu ki, o Səgəhəni yaxşı oxuyursunuz? Yəqin ki, bu atavuzun xırdalıqlarıdır. Buyurun. Sözün açığı, mən bu montaja baxanda dedim ki, Razi elə Sahib Şükürov oxuyur. Buyurun. Hacı, bilirsiniz, nə deyə bilərəm, çox çətin sual verirdiniz. Mən sülməzətdə qalmışam. Onu bilirəm ki, mən öz hisslərimi oxuyuram, ürəyimdən keçənini. Qəlbimdən nə keçir, onu oxuyuram. Əzbərləmə, bunu bilmirəm. Mən oxuyanda üçün bilmirəm ki, nə alınacaq, nə alınmayacaq. Axırda görürəm ki, bir şey oxuyur. Mən belə oxuyuram. Mən əvvəldən hazırlaşım ki, mən bunu belə oxuyacam, belə oxuyacam. Yox, qəlbimdən, ürəyimdən həmin vaxtı nə hiss oluramsa, nə oruç demişəm, nasirəyət oluramsa, o oxumağa alınır. Başqa cür mənim əlimdən oxumaq gəlmir. Təbii ki, muğamın gözəlliyi ondadır ki, mən özüm də dərs verirəm. Bilirsiniz ki, mədəniyyət nizəsindən tunəsidlə. Muğamı dərs keçəndə biz onun, belə deyək ki, skeletini öyrədirik. Bəli. Ancaq formalaşdırmaq üçün o tələbəmi, yəni yeniyetməmi xanəndə onu dolğunlaşdırmalıdır. Yəqin ki, mən montajda da baxanda fikirləşdim ki, Razi Şükürovun məhz oxuduğu bu Səgəh onun atasından gələn bir ehtiraslardır. Və çox yaxşı olar ki, biz intizarda qoymayaq tamaşaçılarımızı. Bir burada təsnif də oxuyub, Razinin ifasında çox gözəl səslənir. Gəlin, ona da birlikdə tamaşa edək. Buyurun. Aşıq izarın sevdası sənsən, aşıq izarın sevdası sənsən, bir göyərçinsən, teri çinçinsən. Bir göyərçinsən, teri çinçinsən, güllü gülzarın sevdası sənsən, küllü gülzarın sevdası sənsən. Xoşdu gəlişin, şoxdu gülüşün. Xoşdu gəlişin, şoxdu gülüşün. Canımdır aşıqdan tərlan yürüşün. Səfalı yöndürün, canımı sənsən. Səfalı ömrümün cananı sənsən, Səfalı ömrümün cananı sənsən, Səfalı ömrümün cananı sənsən. Görəndən bəri səni əytəriyəm, görəndən bəri səni əytəriyəm. Əziz tamaşaçılar, mənə bildirdilər ki, bizim qalibimiz müəyyən olundu. 200-01-05 biz təbrik edirik və Səbuhu studiyasından bizə təqdim olunan gözəl diski gəlib Lider televiziyasını əldə edə bilər və mən açıqlamam edmək istəyirəm. Bayaqları siz musiqi nömrəsinə baxdınız mənim ifamda. Biz bildirmişdik ki, bu musiqi nömrəsinin adı nədir? Əlbəttə ki, mən sənin yanına qışda gələrdim və bəstəkarı isə əlbəttə ki, Elcə İbrahimova. Qoyun gənclərimiz bunları bilsinlər və mənə bildirdilər, bu məqamda bir telefon zəngimiz də var, onu da qəbul edək, sonra söhbətimizə qayıdarıq. Buyurun, biz sizə işidirik. Alo. Axşamınız xeyr. Axşamınız xeyr. Kimdir bizimlə danışan? Məhləbdir. Zamiq müəllim, axşamınız xeyr. Salam. Mən sizi salamlayıram, sizin verilişə uzun ömür, can sağlıq arzulayıram. Çox sağ olun. Yaradıcı heyətə, rejissora, o cümlədən Hacı Mübariz qardaşımıza salamlarımı yetirirəm. Çox sağ olun. Gözəl sənətkar Razi Şükürovu salamlayıram. Ona bir sualla müraciət eləmək istəyirəm. Nəyə görə az-az bu ekrana çıxır?
Sizin verilişe uzun ömür, can sağlığı arzuluyorum. Sağ olun, minnettarım. Bu verilişi yarattığınıza göre. Sağ olun, teşekkür ederim. Çok sağ olun, teşekkür ederim. İndan sonra tezle görüşeceğiz. Narahat olmayın. Yani çok efsuslar olsun ki meclisimiz sona yakınlaşır. Son söz sizindir azmen. Buyurun. Ben teşekkür ederim yeniden Lider kanalına, onun rehberine, bütün bu işçilere, azizlerime, Zamiq müəllim Hacısına, sənə böyük teşekkür ederim. Senin bu 3 ilə yaxındır bu veriliş gedir qız səslər. 3-cü ilə gedir. 3-cü ilə gedir. Onun yana bir sıfır da əlavə olsun. Allahdan arzu edirəm. Bir də mən bura əliboş gəlməmişəm. Görürəm hamı əliboş gəlmir. Mən də öz diskimi sizə gətirmişəm. Çox sağ olun. Bizim fondumuz üçün çok güzel bir hədiyyədir əzizlərim. Yəqin ki çox istərdik ki, söhbətimiz eləyəndə məhduddur verişimiz. Bilmədim, razı qaldınız nə qədər bizdən, nə qədər yox. Ancaq verişimiz sona çatmaq üzrədir. Mən Hacı Zamiq sizlərlə sağollaşıram. Qismət olarsa bizi cümə günləri 19-15-də izləməyi unutmayın. Sağlıq olar, görüşərik. Sağ olun, sağlıqla qalın. Sağ olun.